Xanımlar, bizim yeni bıçaq dəstimiz gəldi. Gör nə vaxtdan gözləyirdik biz bunu. Rusiyada var idi, bizdə yox idi. Axır ki gəldi. Ambarda çox az qalıb. Baxın, 360 dərəcə qızlar, bu fırlanır. Bu da istifadə üçün çox asanlıq gətirir. İçində 4 növ universal, aşpaz bıçağı, balaca bıçaq, hər cür bıçaqları var. İnanırsınız, o qədər itidir bu bıçaqlar. Yəni bir dəfə itirirsiniz, nə qədər gedəcəkdir. Çünki çox keyfiyyətlidir. Materialı Almaniya istehsalıdır. Belə çox gözəl qayçısı var, açanı var, sındıranı var, görürsüz. Əlinizin altında mətbəxdə işlətmək üçün lazım olan nə varsa, bunun nə lazımdırsa bu dəstin içində var və belə itiləyəni də var. Çox gözəl görünüşün var xanımlar. Aləm bir məhsuldur. Heyif ki, ambarda çox az qalıb. 20-cə ədəd qalıb xanımlar. Kim istəyirsə tez desin. Almaniya istehsalıdır. Möhtəşəmdir. Dükanlardan xeyli ucuzdur. Bilirsiniz, bizim məhsullar çox gözəl olur bu məhsullar. Bir də həm əllə yumağa, həm maşınla yumağa da, maşında yumağa da yararlıdır.